Bak üzgünlük olsa bu kent tam ses verecek. Biz üzgünlük hani biz orada kan döşeceğiz. Cemaat arasında deri ki hamı bak bu ha. Her bir şeye ses verecek. Muhtemelen ses verecek. Biz orada kan döşeceğiz ki orada kimse artık her şey hareket edilir. Nedir bir sefede? Ermenilerle savaşmışıq. Burada da vicdansızlıq eləmək istəyən insanlarla savaşacağıq. Buna əmin olun. Şəxsən orada haqsızlıq eləməyə çalışan insanlarla savaş açacağım. Amma sizin səslərinizi qoruyacağım. Buna İnşallah. Əmin olun. Siz gedin səsinizi verin, heç sənə çəkinməyin. Fərq eləməz. Valla mənim hər bir namizədə hörmətim var. Hər bir namizədə uğurlar arzulayıram. Amma söhbət sizlərdən gedir. Mən tərəfində mənim hər hansısa bir yoldaşımın gəlib sizlərə təzyiq elədiyini görürsünüz, eşidirsiniz. Gəlib mənim adımdan sizlərə hər hansısa bir təzyiq eləsin. Eşidirsiniz bunu? Ola da bilməz. Ola da bilməz. Biz çünki hər bir mübarizəni kişi kimi aparır. Hər bir mübarizəni şərəflə, vicdanla aparır. Alçaqcasına yox. Vicdansızcasına yox. Biz kişi kimi, biz düşmənçiliyi də kişi kimi eləyirik. Biz savaşı da kişi kimi aparır. Biz çünki belə tərbiyə görmüşük. Ona görə sizlər heç nəyə çəkinməyərək, heç nəyə də fikir verməyərək, ancaq bildiyiniz yolla da gedin. Özür istəyirəm. Bunun gözünü kim qaytaracaq? Gəlin göz olaq da bu insanlar. Bu gördük ki, bizim bu canı qoyduk, din yolumuza. Bəli, Allah razı olsun. Siz kimi seçsiniz? Buna ancaq buna səs verməliyik. O vicdansız adamda deyib kimə səs verir, versin. Ancaq biz mənə səs verir. Bəli. Qardaş seçildi, mənə çörək verəcək, su verəcək, yox. Mənim sözümü desin. Mən sözümü desin. Allah razı olsun. O lazımdır. Ay, mənə bunu eləyəcəksən, fəzav gətirdi, nə bilim, bura bir maşın qum töktü, ora bir zat töktü, gətirdi, nə bilim, məsələn. Ha, bu lazımdır, elə. Bu lazımdır, gələcəyə baxmaq lazımdır. Bəli. Milli Məclisə sözünü deyən oğlanlar lazımdır. Kreşmada sonra dincəldi. Heç nədən, heç nədən çəkinməyən, canını fəda eləyən, deyən oğlanlar lazımdır. Çıxsın, desin, sözünü desin, kişi kimi. Allah səni də yolunu açıq eləsin. Amin. Öz adıma deyirəm, yəqin ki, buradakilər də dəstək olur. Var olsun, sağ olun. Sizin sənin, mən Hüseyin Palmar Kərəmoğlu. Mənim və mənim sözüm kesən adamların səsi sənin. Allah razı olsun. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun, özünüzü qoruyun. Şəxsi açığı yox, millət üçün. Valla, biz də onun üçün istəyirik. Eğer bir milli məclisi niyə bıraktı? Dedi ki, yani kocalar geçsin, cavanlar işe varsın. Onların zihni, düşüncəsi de onlardan inkişaflıdır. Eğer o insan vətən üçün heç bir şey eləməyibsə, millətin qayğısını çəkə bilməz. Yaxşı baxın. İnşallah seçkilər günü hamınızı gözləyirik. Allah. Həm səs verməyə, həm mübarizə aparmağa. Allah. Sağ ol. Sağ ol. Allah razı olsun. Allah həmişə şəhidlərimizə rəhmət eləsin. Amin. Ölənlərin qədrini bilmirik. Gəlib çürük ölməyənin dalıcan, pul yeyənin dalıcan. Öz cəmatımızın balamızın haqqını yeyənin dalıcan. O da bizim günahımız. O da bizim. Mən bugünə qədər seçkiyə getməmişəm. Gərək edəsən. Ancaq bu günləri gələcəm 3 kəs. Allah səndən razı olsun. Çox sağ ol. Çünki bilirsən yəcəm. Mən əsas vacib olan bizə o işimizdir. Biz bu heç vaxt təş qoymarıq. Allah sağ ol. Bugünkü gün qardaşla iki səs verməyə getmirik, eləmirik, amma bugündən sonra getmək lazımdır. Hər kəs öz səsini layiqli insana verməlidir. Bu insan vətən üçün əldin eləyib. Yəni, layiqli namizətdir. Azərbaycanın canlı şəhididir. Kamil Musəvi haqqında danışmağa ehtiyac yoxdur. Bugün hər biriniz Kamil Musəvini görüb tanıyırdınız. Bugün də Allah qismət edib ki, sizinlə yan-yanaşı dayanıb.
seçildiyim vaxt sizler üçün ne cür çalışacağımın şahidi olacağız. İnşallah. Ve bir şeye emin olun. Sadece bir şeye emin olun. Ben orada oturmakla elə bilin ki benim məni seçen, benim daireme düşen bütün vatandaşlar orada durur. Ve en azı, en azı haftada iki defa ben rayon kentlerde vatandaşlarımla seçicilerimlə görüşəcəm. Ən az həftədə 2 dəfə. Allah razı olsun. Yəni inanın ki, bəlkə də Səliyana köçdü. İnşallah. Bunu bilin. Qonağımızsan. Gedən qonağımız olun. Allah razı olsun. Allahın köməkliyi ilə. Sağ olun qardaş. İnşallah. Sağ olun. Çox sağ olun. Sağ olun. Allah razı olsun. Allah razı olsun.